Salam əziz izləyicilər, mən coğrafiya müəllimi Fatimə Əzizova. Bugün sizlərlə iqlim qurşaqları, iqlim tipləri və iqlim diaqramları ətraflı şəkildə öyrənəcəyik. Dərsimizə keçmədən öncə nəyi bilməliyik? İqlim nədir? İqlim müəyyən ərazidə meteoroloji elementlərin çoxillik təkrarlama rejimidir. Yəni, deyək ki, bir ərazidə yaşayırsınız, bir ölkədə yaşayırsınız və təqribən qış necə keçir, yay necə keçir, yağışlı mövsüm hansı mövsümdür, quraq mövsüm hansı mövsümdür, bunu bilirsiniz. Niyə bilirsiniz? Çünki bu hər il təkrarlanır. Baxın, bu həmin ərazinin iqlimidir. Yəni, iqlim həmin ərazidə eyni vaxtda təkrarlanır və davamlı xarakter daşıyır. Yalnız uzun tarixi dövrlər ərzində dəyişə bilər ki, biz adətən bu dəyişikliyi çox hiss etmirik. İqlimin formalaşmasında əsas və ikinci dərəcəli amillər var. Öncəliklə gəlin baxaq, əsas amillər hansılardır? 3 əsas amilimiz var. Coğrafi enlik, sərt örtüyünün xarakteri və atmosferin ümumi dövranı. Burada təbii ki, əsas rol oynayan coğrafi enlikdir. Niyə? Çünki təbii ki, bir məntəqə ekvatora nə qədər yaxındırsa, o qədər istidir, nə qədər uzaqdırsa, o qədər soyuqdur. Ekvatordan qütbə doğru günəş şüalarının düşmə bucağı azaldığı üçün temperatur da azalır və təbii ki, temperaturun azalması iqlimi dəyişdirən ən əsas amillərdən biridir. Sərt örtüyünün xarakterinin də təsiri varmı? Bəli, var. Təbii ki, quru və su sahələri müxtəlif cür qızır. Bir ərazi dənizə nə qədər yaxındırsa, iqlimi o qədər rütubətli olur. Yəni, bu da təsir göstərir. Atmosferin ümumi dövranı deyəndə, təbii ki, burada əsas hava kütlələrinin hərəkətidir. Daha sonra küləyin hərəkət istiqaməti, küləklər də ərazinin iqliminə müəyyən qədər təsir göstərirlər. Məsələn, tropik ərazidən əsən küləklər daha isti və daha quru olur, iqlimi kontinentallaşdırır. Və yaxud da arktik hava kütlələri əraziyə daxil olanda soyuq iqlim şəraiti yaradır. Bunlar oldu əsas amillər. Coğrafi enlik, sərt örtüyünün xarakteri və atmosferin ümumi dövranı. Yaxşı, bəs iqlimə təsir edən ikinci dərəcəli amillər hansılardır? Okean və dənizlərdən uzaqlıq, okean cərəyanları. Bilirik ki, isti cərəyanlar rütubətli iqlim, soyuq cərəyanlar isə quraq iqlim yaradır. Relyef şəraiti, mütləq hündürlük, dağ yamaclarının yerləşmə istiqaməti. Bunda belə deyə bilərik ki, dağın həmişə günəşə tərəf baxan yamacı daha isti olur və yaxud da dağların külək döyən yamacları daha rütubətli olur, daha çox yağıntı olur. İndi isə dünyada olan iqlim qurşaqlarını öyrənək. Bizim əsas və keçid iqlim qurşaqlarımız var. Əsas iqlim qurşaqları olacaq müvafiq olaraq ekvatorial, tropik, mülayim. Qütblərdə isə arktik və antarktik, şimalda arktik, cənubda antarktik. Keçid iqlim qurşaqları isə müvafiq olaraq subekvatorial, subtropik və subarktikdir. Ardıcıllıq necədir? Ekvatordan qütblərə doğru ekvatorial, subekvatorial, tropik, subtropik, mülayim, subarktik və yaxud da cənubda isə subantarktik, şimalda arktik, cənubda isə antarktik şəkildə ardıcıllıqla gələcək. İqlim qurşaqlarının bəziləri də müxtəlif tiplərə ayrılır. Bu tiplərə ayrılmalarının səbəbi isə təbii ki, materik daxili mövqe və yaxud da hava kütlələrinin, küləklərin hərəkəti nəticəsində olur. Onun haqqında da birazdan ətraflı danışacağıq. İndi isə gəlin hər bir iqlim qurşağının iqlim tiplərini və özünə məxsus iqlim diaqramlarını öyrənək. Başlayaq birinci ekvatorial iqlim haqqında. Ekvatorial iqlim gördüyünüz kimi tam bir zolaq əslində əmələ gətirmir. Əsasən ekvator ətrafı ərazilər üçün xarakterikdir. Bəs xüsusiyyətləri nələrdir? Ekvatorial iqlim olan ərazilərdə temperatur necədir? Yağıntı necədir? Təbii ki, il boyu rütubətli və il boyu istidir. İl ərzində və sutka ərzində temperatur çox az dəyişir. Yəni biz bu dəyişikliyi demək olar ki, hiss etmirik. Ekvatorial iqlimin əhatə etdiyi ərazilərə baxaq. Gördüyünüz kimi əsasən Amazon ovalığı, And dağlarının ətəklərini əhatə edir. Daha sonra baxın burada Qvineya körfəzinin şimal sahillərini əhatə edir. Konqo hövzəsini əhatə edir.
Daha sonra Şri Lanka adasının cənub hissəsini, Malakka adasının cənub hissəsini, Sumatra adasını, Kalimantan adasını, Sulu, Sulawesi adalarını, Yava adasının şimal hissəsini, Filippin adalarının cənub hissəsini, yəni Mindanao adasını əsasən əhatə edir. Yeni Qvineya adasının şimal hissəsini əhatə edir. Bu ekvatorial iqlimin əhatə etdiyi ərazilərdir. İndi isə ekvatorial iqlimin diaqramına baxaq. Bu diaqramı görən kimi, yəni 2 dənə düz xətt təsəvvür eləyin. Bilin ki, bu söhbət ekvatorial iqlimdən gedir. Gördüyünüz kimi, il boyu temperaturu 20-25 dərəcə aralığında, hətta deyərdim, həmişə deyin ki, 20 dərəcədən çoxdur. Yağıntının miqdarı isə il boyu bərabərdir. Yəni, il boyu hava yağışdır. Təbii ki, ekvatorial iqlim əsasən alçaq təzyiq zonasına uyğun gələcək. Alçaq təzyiqdə bilirik ki, havanın qalxan hərəkəti olur, qalxan hava soyuyur və yağıntı verir. İndi isə keçək subekvatorial iqlim haqqında danışmağa. Bu, keçid iqlim qurşağıdır. Subekvatorial iqlimin öz hava kütləsi yoxdur. Yayda ekvatorial, qışda isə tropik hava kütlələri hakimdir. Deməli, yayda necə olacaq? Ekvatorial iqlim necə idi? İsti və rütubətli. Qışda isə tropik hava kütlələri bura daxil olur. Tropik hava kütlələri daxil olursa, qışı əsasən olacaq quraq. Çünki tropik hava kütlələri əsasən isti və qurudur. Deməli, subekvatorial iqlim qurşağında 2 fəsil müşahidə edilir. İsti və rütubətli yay, isti və quraq qış. Subekvatorial iqlim qurşağı həm şimal, həm də cənub yarımkürəsində yayılmışdır. Biz buna diqqət etməliyik. Çünki şimal yarımkürəsində, belə deyək, günəşin zenit vəziyyəti şimala doğru yönələcəkdə yay fəslində söhbət gedir. Yay fəslində günəş şimal yarımkürəsində zenit olacaq. Bu da ekvatorial hava kütlələrinin şimala doğru hərəkət etməsi deməkdir. Və təbii ki, bu ekvatorial hava kütlələri şimala hərəkət edəndə bu formada subekvatorial iqlim qurşağının yayıldığı ərazilərə ekvatorial hava kütləsi gəlir. Yəni orada yay fəsli olur. Təbii ki, yay fəsli olduğu üçün də isti və rütubətli hava şəraiti olur. Harda? Şimal subekvatorial iqlim qurşağının yayında. Şimalda əgər yay fəslidirsə, cənub yarımkürəsində bilirik qış fəslidir. Bu ekvatorial hava kütlələri getdi yuxarı. Bəs aşağıda subekvatorial iqlimə nə qaldı? Təbii ki, yenə şimala doğru hərəkət edən tropik hava kütlələri. Deməli, iyun-iyul, avqust aylarında şimal subekvatorialda yay fəsli olur, cənub subekvatorialda qış fəsli. Zaten bilirdik ki, bu fəsillər cənub yarımkürəsi üçün qış fəslidir. Və bizim üçün qış fəsli olanda, yəni dekabr, yanvar, fevral aylarında şimal subekvatorialda tropik hava kütləsi, cənub subekvatorialda isə ekvatorial hava kütləsi mövcud olur. Əslində eyni şeydir. Sadəcə ayların yeri dəyişir. Belə bir fərq yoxdur. Həmişə subekvatorial iqlim qurşağında yayda ekvatorial, qışda tropik hava kütləsi olur. Cənub yarımkürəsində də elədir. Sadəcə yay dekabr, yanvar, fevral ayları, qış isə iyun-iyul, avqust ayları olacaq. Öncəliklə belə deyək, yayda yağıntı 1500 mm, 2000 mm qədər çatdığı halda, bəlkə ondan da çox, qış fəslində isə daha az, 150-200 mm qədər gəlib çatacaq. Bu da qışın olduqca quraq keçməsinə səbəb olur. Subekvatorial iqlimin yayıldığı ərazilərə baxaq, daha sonra isə iqlim diaqramına baxarıq. Yayıldığı ərazilərə diqqətlə baxaq. Baxın burada Orinoco ovalığı və Qvana yaylasını əhatə edir. Braziliya yaylasını əhatə edir. Afrikada diqqətlə baxaq. Məsələn, Senegal ovalığını əhatə edir. Afrikanın böyük səhradan cənubda qalan ərazilərini əhatə edir. Somali yarımadası, Efiopiya yaylası, Şərqi Afrika yaylası, Kongo hövzəsinin cənub hissələrini əsasən əhatə edəcək nə? Subekvatorial iqlim qurşağı. Burada diqqətlə baxın, Madagaskar adasının şimalı da düşür subekvatorial iqlim qurşağına. Avrasiya materikində hansı əraziləri əhatə edir? Hindistan, Hind-Çin yarımadasını, Şri Lanka adasının şimalını, Malakka adasının şimalını, Tayvan adasının cənubunu, Filippin adalarının şimalını. Söhbət gedir nədən? Luson adasından. Daha sonra cənubda əhatə edəcək Qvineya adasının cənub hissəsini, Yava adasının cənub hissəsini, York yarımadasını, Arnhem yarımadasını əhatə edəcək.
Hətta burada birazcık ərazində qeyd edir. Şimali Amerikanın ucqar cənub hissəsi əsasən Panamaya düşür. Bu ərazilərdə də subekvatorial iqlim qurşağı yayılmışdır. Yəni Antarktidanı çıxmaq şərti ilə bütün materiklərdə var subekvatorial iqlim qurşağı. İndi isə onun diaqramını, bunun diaqramını da müəyyən etmək çox asandır. Öncəliklə şimal və cənubu ayırd etmənin çox asan bir yolu var. İqlimə baxırsınız. Əgər iqlimin gedişatı bu formada V şəklindədirsə, o zaman söhbət cənub yarımkürəsindən gedir. Baxın, bu cənub yarımkürəsinin subekvatoralıdır. Bu isə şimal yarımkürəsində subekvatoral iqlim qurşağının diaqramıdır. Gəlin şimal yarımkürəsinə baxaq. Şimal yarımkürəsinə görürük. Baxın, yağıntı 1815 mm olduqca yüksəkdir. Ekvatoralda toplamda 3000 mm-ə qədər çıxır. Burada ondan nəzərən birazcık daha azdır. Çünki dediyimiz kimi qış ayları qura keçir. Diaqramı təhlil edərkən temperaturu və yağıntıyı bir-birindən ayırd edə bilməlisiniz. İl boyu zaten əslində çox kəskin fərqlər yoxdur temperaturda. Çünki tropik də istidir, ekvatoral da istidir. Amma yağıntıları göstərilən şkalada isə böyük fərqlər görəcəksiniz. Baxın, müvafiq olaraq yanvar, mart, maydır, iyuldur, sentyabrdır, noyabrdır ayları burada göstərilib. Biz bilirik ki, bu şimal yarımkürəsindədir. Çünki V şəklində deyil gördüyünüz kimi temperaturu göstərən şkala. Bu şimal yarımkürəsidir. Baxın, məsələn, iyul ayı, iyun ayı, avqust ayı yağıntı çoxdur. Aha. Gəlin baxaq. Nə yazır burada? Yayı necə rütubətli. Sonra qışa baxaq. Məsələn, yanvar. Məsələn, deyək ki, dekabr, fevral və yaxud da dekabr, yanvar, fevraldır. Yəni, bu ərəfələrdə gördüyünüz kimi yağıntı çox azdır. Hə, deməli, necədir bu? Qışı quraq. Tamam, bunu qeyd etdik. Şimal yarımkürəsi olduğunu qeyd etdik. Yaxşı. Yağıntının orta illik miqdarı da 1815 mm, yəni yağıntı boldur. Temperaturu da fikir versəz 20 dərəcənin üstündədir, yəni istidir. İstidir və yağıntıda kəskin fərqlər var. Demək subekvatorialdır da, yayı rütubətli, qışı isə quraqdır. Bu formada təhlil edəcəyik. İndi cənub yarımkürəsinə baxaq. Diaqrama baxan kimi birinci iqlimin dəyişməsinə baxırsınız. Baxın, V şəklindədir. V şəklindədirsə, deməli bu cənub yarımkürəsidir. O dəqiqə fəsillərin yerini dəyişdirirsiniz ki, çaşmayasınız. Burada yazırsınız Q hərfi, yəni ki, bu qışdır. Burada da yazırsınız Y hərfi, yəni ki, bura yaydır. Heç nə dəyişmədi ki. Baxırıq, yayı necə keçib? Bol yağıntılı. Yayı bol yağıntılı, qışı isə quraq keçib. Cənub yarımkürəsindədir, qışı quraqdır, yayı bol yağıntılıdır. Yağıntların ümumi miqdarı çoxdur. Temperatur isə yüksəkdir. Yəni 15 dərəcənin altına düşmür il boyu. Heç. Demək bu nədir? Bu subekvatoral iqlim qurşağının diaqramıdır. Amma hansı? Cənub yarımkürəsi. Baxın, iqlim diaqramı bu formada təhlil edir. Hamısını bir-bir təhlil edəcəyik. Subekvatoral iqlim qurşağını öyrəndik mi? Bəli. Bu arada subekvatoral iqlim qurşağı da tiplərə ayrılır. Amma növbəti tropik iqlim qurşağı ayrılacaq. İndi tropik iqlim qurşağına baxaq. Öncəliklə haqqında danışaq. Əsas iqlim qurşağıdır. İl boyu tropik hava kütlələri hökm sürür. Yaxşı, bəs bunun niyə tipləri var ki? Tropik iqlim qurşağı əslində özlüyündə kontinentaldır, yəni quraqdır. Sadəcə dəniz kənar ərazilərdə, xüsusən də passat küləklərinin təsir göstərdiyi və passat küləklərinin təsiri ilə formalaşan isti cərəyanların təsir göstərdiyi hissələr, okean ətrafında olan hissələr bol yağıntılı olur, rütubətli olur. Səbəbi isə tropik bilirik ki, isti havadır da və okeanlar üzərində çox buxarlanma olur. Bu da çox yağıntı düşməsinə səbəb olur. Amma dənizlərdə, okeanlarda daha doğrusu həm də zom okean fərqi yoxdur. Və təbii ki də harda olacaq? Okean üzərində. Yəni materiklərin mərkəzində olmur. Ümumiyyətcə yadda saxlayın. Həmişə materiklərin mərkəzi hissələri quraq olur, kontinental olur. Bunun səbəbi okeanlardan uzaq olması, rütubətli hava axınlarının olduğu ərazilərdən uzaq olmasıdır.
Ondan sonra, əgər belə deyək də, rütubətli hava kütlələrinin olduğu ərazidə, yəni materikə daxil olduğu ərazidə onun qabağını kəsən bir dağ silsiləsi də varsa, daxil ola bilməyəcək. Həmin dağın belə deyim, rütubətli hava kütlələrinin təsiri altında qalan yamacına bol yağıntısını verəcək və materikin içinə daxil olmayacaq. Materikin içəri hissələri həmişə kontinental olur. Bunu yadda saxlayın. İndi keçək tropik iqlim qurşağı haqqında. Dediyimiz kimi əsas iqlim qurşağıdır. İki tipə bölünür. Tropik dəniz və tropik səhra. Tropik dəniz harda olur? Dəniz sahili, okean sahili ərazilərdə, amma sadəcə materikin şərqində. Materikin qərbində olmur. Buna səbəb isə təbii ki də passat küləklərinin materiklərin şərqinə təsir göstərməsi və buna görə də tropik enliklərdə isti cərəyanların əsasən materiklərin şərq hissəsində olmasıdır. Və buna görə də materiklərin şərqində əsasən olacaq tropik dəniz, mərkəzlərində və qərblərində isə olacaq tropik səhra. Niyə qərbində, okean sahilində olmasına baxmayaraq, niyə səhra iqlimi formalaşır? Çünki bura isti passat küləkləri təsir göstərmir. İsti cərəyanlar təsir göstərmir. Soyuq cərəyanlar təsir göstərir. Yəni burada okeandan materikə bir hava axını yoxdur. Materikdən okeana bir hava axını var. Baxın, bu formada. Yəni okeandan materikə axın yoxdur. Buna görə də burada adətən isti cərəyanlar formalaşmır. Buna görə də iqlim əsasən çox kontinental olur, quraq olur və bir çox hallarda səhralar formalaşır ki, çox görəcəyik materiklərin qərb hissəsində səhralar. Öncəliklə gəlin birinci baxaq, tropik səhra iqlimi harda formalaşır? Təbii ki, yenə qeyd edirəm, materiklərin qərbi və mərkəzi haqqında danışacağıq. Başlayaq məsələn Şimali Amerika materikindən. Şimali Amerikada Kaliforniya yarımadasıdır. Ondan sonra Meksika yaylasının qərb hissələridir, gördüyünüz kimi. Əsasən tropik səhradır. Baxın, bu hissə əsasən tropik səhradır. Çox geniş yayılmayıb burada tropik səhra. Əsasən, baxın, bu hissələri əhatə edir. Burada hətta soyuq Kaliforniya cərəyanında mövcuddur. Onun da təsiri ilə burada əsasən tropik kontinental formalaşır. Daha sonra Cənubi Amerika materikində isə yenə deyirik, əsasən baxın bu hissədə tropik səhra iqlimi formalaşır və deməli burada bizim bildiyimiz məşhur Atakama səhrası yerləşir. Daha sonra Afrika materikində yadda saxlayın, Afrikanın şimalında yoxdur tropik dəniz. Bütövlüklə tropik səhradır. Yəni bu hissə bütövlüklə tropik səhradır. Buna səbəb isə Afrikanın zaten şərq hissəsində bir okean yoxdur, şimal şərqində yoxdur, materikdir, Avrasiya materiki. Və qərb hissəsində isə soyuq kanar cərəyanı təsir göstərir burada. Burada kanar cərəyanı var və soyuq kanar cərəyanı təsiri nəticəsində burada rütubətli iqlim formalaşmır və bu kontinental şəraitdə burada Böyük Səhra, Nubiya səhrası, Liviya səhrası kimi səhralar formalaşmaqdadır. Baxın, bu hissə bütöv tropik səhradır. Daha sonra cənub hissəyə gəlirik. Cənubda təbii ki də materikin hansı hissəsində tropik səhra olacaq? Qərbində, yadda saxlayın, materikin qərbində olur tropik səhra, şərqində olmur adətən. Çünki şərqində okean sahili ərazilərdə, hətta burada az da çəkdim, daha geniş ərazini əhatə edir. Baxın, bu hissə bütöv tropik səhradır. Burada Namib və Kalahari səhraları formalaşır. Bura təsir göstərən soyuq cərəyan isə baxın düz burada Bengel cərəyanıdır. Onun təsiri ilə Namib səhrası formalaşmışdır. Hətta bunu təzədən qeyd edim. Daha sonra yenə Avstraliya materiki harda olacaq? Materikin deməli qərbində və içəriyə qədər daxil ola bilir tropik səhra, çünki qabağını kəsən hansısa bir dağ silsiləsi yoxdur. Baxın, burada onun əhatə etdiyi əraziləri qeyd edək. Burada hətta hansı ərazilər əhatə edir? Qərbi Avstraliya yaylasıdır, Hibson səhrası, Gibson səhrası kimi səhralar bu əraziyə uyğun gəlir. Avrasiya materikində isə əhatə etdiyi ərazi əsasən Ərəbistan yarımadasıdır, İran yaylasının cənub hissələridir, hansı ki burada da
quraq və kontinental iqlim formalaşmışdır. Məsələn, Ərəbistan ərazisində Rub əl-Xali, Böyük Nəfud, Kiçik Nəfud kimi səhralar mövcuddur. Baxın, bu tropik səhra iqliminin formalaşdığı ərazilərdir. Hətta yuxarıdakı xəritədə bir də buna baxaq daha ətraflı. Baxın, burada 3A ilə işarələnmiş ərazilərdir, görürsünüz. Tropik səhra. Baxın, Cənub yarımkürəsində tropik səhra. Baxın, görürsünüz, burada hətta daha genişdir. Tropik səhra. Burada Afrikanın şimal dedik, bütövlüklə tropik səhradır. Ondan sonra Ərəbistan yarımadası, İran yaylasının cənubu, Avstraliya, deməli, Qərbi Avstraliya yaylasından Böyük Su Arıcı dağlarına qədər olan əraziləri əhatə edir. Hansı iqlim qurşağı? Təbii ki də tropik səhra. Gördüyünüz kimi tropik səhranın yayıldığı əraziləri göstərdik. Bir də təkrar edək: Kaliforniya yarımadası, Atakama səhrası, Böyük səhra, Liviya səhrası, Nubiya səhrası, Ərəbistan yarımadası, İran yaylasının cənub hissəsi, Nubiya səhrası, Kalahari səhrası və yaxud da Kalahari yaylası, Qərbi Avstraliya yaylası, Simpson səhrası, Gibson səhrası və sair ərazilər olacaq tropik səhra. Tropik səhranın indi isə iqlim diaqramına baxaq. Məsələn, şimal yarımkürəsindəki tropik səhraya baxaq. Gördüyünüz kimi, şimal yarımkürəsi olanda hansı formada olur? Baxın, bu formada. Papağa oxşayır. Yəni, bu formada olanda, dağ kimi olanda bilin ki, şimal yarımkürəsindədir. Bu formada çökəklik kimi olanda isə bilin, bu cənub yarımkürəsinə aiddir. Demək, bu şimal yarımkürəsidir. O dəqiqə yağıntıya baxırsınız. Yəni, heç demək olar ki, yağış düşmür. Ortalama 50 ya da 100 mm arası bəlkə bura yağış düşür. Çox quraqdır, çox kontinentaldır. Və onu da qeyd eləyək ki, ən böyük sutkalıq, illik yox, ən böyük sutkalıq temperatur amplitudası tropik səhrada müşahidə edilir. İndi cənub tropik səhraya baxaq. Yəni, yağıntı yenə ümumi baxanda azdır. Sadəcə niyə cənub yarımkürəsi? Baxın, bu formada olanda iqlim, daha doğrusu temperaturu göstərən şkala bu formada olanda biz deyirik ki, hə, bu cənub yarımkürəsindədir. Yağıntı bu qədər az olacaq harda? Tropik səhra. Biraz bənzərliyi var mülayimin kəskin kontinentalı ilə. Fərqləndirmək üçün yadda saxlayın ki, tropik iqlimdə ümumiyyətcə temperatur sıfırın altına düşmür. Yəni, ikisində də temperatur yay-qış fərqi yoxdur. Sıfırın altına düşmür. Bunu qeyd edin. Şimal tropik səhra olsun, cənub tropik səhra və yaxud da tropik dəniz olsun. Yəni, tropikdə qısaca temperatur düşməyəcək sıfırın altına. İndi isə tropik dənizə baxaq. Tropik dəniz olacaq harda? Təbii ki də materiklərin şərqində. Materiklərin şərqində isti cərəyanların, pasat küləklərinin təsiri nəticəsində tropik dəniz iqlim tipi formalaşacaq. Hansı əraziləri əhatə edir? Məsələn, baxın. Baxın, burada Meksikanın şərq hissələri, Yucatan yarımadasıdır. Görürsünüz? Kuba adası, Haiti adası, ümumiyyətcə Böyük Antil, Kiçik Antil adaları, Florida yarımadasının cənub hissəsi olacaq nə? Tropik dəniz. Və təbii ki, bütün okeanlar da tropik dənizdə, onunla işimiz yoxdur. Biz əsasən materikdə əhatə etdiyi hissələrdən danışır. Baxın bura, tropik dəniz olacaq. Burada, ümumiyyətcə, Avrasiya materikində yoxdur tropik dəniz. Sadəcə görürsünüz ki, baxın, düşmür. Okeana düşür artıq. Materikin özündə tropik dəniz yoxdur. Keçək cənub yarımkürəsi. Cənub yarımkürəsində harda olacaq? Təbii ki, Braziliya yaylasının şərq hissəsi olacaq tropik dəniz. Sonra Afrikada, baxın, burada materikin birazcık şərq hissəsində isti Mozambik cərəyanının, hətta cərəyanlar da deyək də, baxın, burada Antil cərəyanıdır. Braziliyaya təsir göstərən isti Braziliya cərəyanıdır. Ondan sonra, deməli, burada Mozambik cərəyanıdır. Madagaskar adasının cənub hissəsi də gördüyünüz kimi düşür tropik dənizə. Burada Böyük Su Arıcı dağlarının deməli, şərq hissəsində tropik dəniz. Əslində, bu mənim dairə aldığım yerlərdən əlavə okeanlar üzərində də tropik dəniz var təbii ki. Sadəcə mən okeanları özüm qaralamıram. Çünki sizə əsasən lazımdır materiklərdə hansı əraziləri əhatə edir. Təbii ki, hansı ərazilər olduğu? Meksika körfəzi sahili ərazilər, Böyük və Kiçik Antil adaları, Braziliya yaylasının şərqi, daha sonra Afrikanın deməli
tropik iqlim qurşağına düşən şərq hissələri ki, əsasən Əjdaha dağlarının şərq ətəkləri olur. Madaqaskar adasının cənub hissəsi, Ural deyirəm, Böyük su ayrıcı dağlarının şərq hissələrinə düşəcək nə? Tropik dəniz iqlim. İndi gəlin tropik dənizin iqlim diaqramına baxaq. Müvafiq olaraq şimal və cənub yarımkürəsində tropik dənizin belə bir xüsusiyyəti var ki, biraz bənzərliyi var ekvatoralla. Niyə var? Çünki yağıntılar demək olar ki, il boyu bərabər paylanır. Yaxşı, bəs biz necə fərqləndirəcəyik tropik dənizlə ekvatoral iqlimi? Yadda saxlayın. Ekvatoral iqlim temperaturda, yağıntıda baxın belədir. Düz xətt. Amma tropik dənizdə müəyyən qədər illik fərqi görürsünüz. Çox az da olsa yağıntıda da müəyyən qədər fərq. Əsasən bərabər paylam, amma müəyyən bir fərq var. Və yaxud da baxın cənub tropik dənizdə görürsünüz. Tam olaraq ekvatorala bənzəmir. Ekvatoraldan həm yağıntısı müəyyən qədər azdır, həm də müəyyən qədər fərqlər var. Çünki ekvatoralda yağıntıda çoxdur, temperatur da çoxdur. Bunu tropik dənizdə qarışdırmayın. Tropik dənizdə yay-qış arasında temperatur fərqi olacaq. Bir diqqətlə buna baxın. Məsələn, cənub tropik dənizə diqqətlə baxın. Və yadda saxlayın. Temperatur amplitudu hardasa 25 ilə 20 dərəcə arasında dəyişir. Yağıntının ümumi miqdarı 1000-1400 mm arasında olacaq. İndi isə baxın ekvatorala. Heç bir orada kəskin fərq müşahidə etmək. Görürsünüz, demək olar ki, nə temperaturda, nə də yağıntıda fərq yox dərəcəsindədir və çox yüksəkdir. Bunu yadda saxlayın və qətiyyən qarışdırmayın. Tropik dənizi təbii ki də tropik səhradan fərqləndirməyə biləcəksiniz. Tropik səhrada yağıntı çox azdır, amma tropik dənizdə yağıntı ona nisbətən çoxdur və yağıntı il boyu bərabər paylanır. Mən burada ərazilərin hamısını qeyd etmişəm. Buradan da yəni əsas götürüb istifadə edə bilərsiniz. İndi isə keçək subtropik. Testlərə çox düşən iqlim qurşağıdır subtropik iqlim qurşağı. Ən çox da diaqramları çox düşür. Məsələn, Aralıq dənizi diaqramın, subtropik mussonun diaqramını siz çox görəcəksiniz. Və yadda saxlayın ki, subtropik keçid iqlim qurşağıdır. Belə deyək, yayda tropik, qışda isə mülayim hava kütlələri bura daxil olur. Yəni öz hava kütləsi yoxdur. Qonşu hava kütlələrlə deməli iqlimini formalaşdırır. Subtropik iqlim qurşağı 4 iqlim tipinə bölünür. Aralıq dənizi, subtropik kontinental, subtropik musson və bərabər rütubətli subtropik. İndi gəlin bir-bir ayıraq onları. Öncəliklə başlayacağıq subtropik iqlim qurşağının ən çox testlərə düşən iqlim tipi olan Aralıq dənizi iqlim tipi haqqında. Aralıq dənizi çox, yəni subtropikin xassələrini özündə daşıyır. Həqiqətən də yayda tropik, qışda mülayim hava kütlələri daxil olduğu üçün yayı isti və quraq olur, qışı isə mülayim və yağıntılı olur. Subtropik iqlim qurşağında bir şey yadda saxlayın ki, subtropik kontinental istisna olmaqla demək olar ki, orta aylıq temperatur 0-ın altına düşmür. Təkcə subtropik kontinentalda düşür. Bunu yadda saxlayın. Çünki mülayimin bəzi iqlim diaqramları bənzəyir buna, hətta çox bənzəyir. Onları fərqləndirmək üçün bundan istifadə edə bilərsiniz. Çünki mülayimdə demək olar ki, mülayim dənizi çıxma şərti ilə hamısında temperatur qışda düşür 0-ın altına, amma subtropikdə düşmür. Təkcə subtropik kontinentalda düşür. Gəlin öncəliklə Aralıq dənizi iqlimini təhlil edək. Birinci diaqramını təhlil edək. Demək, biz nə dedik subtropik haqqında? Yayı istidir və quraqdır. Bu şimal yarımkürəsinin Aralıq dənizidir, amma cənub yarımkürəsində belə çox fərqi yoxdur. Yəni tərsini edirsiniz də yağıntı ilə, daha doğrusu temperatur ilə, temperatur bu formada olacaq. Yəni eyni diaqram, sadəcə temperatur bu formada olacaq. Yağıntı tərsinə olacaq və belə bir formada olacaq. Amma yenə rəqəmlərin qiymətləri eyni olacaq. Baxın, yayı necədir? Hardasa 25 dərəcəyə qədər qalxıb. Okey, yayı istidir. Yayında baxırıq yağıntıya, çox azdır. Demək, yayı istidir və quraqdır. Okey, bunu atdıq cibimizə. Bir qışına baxaq. Qışına baxıram, hardasa 5 dərəcə, 6 dərəcə. Yəni, çox isti deyil. Mülayimdir. 0-ın üstündə də mülayimdir. Okey, mülayimdir və yağıntılıdır. Deməli, yayı isti, quraq, qışı mülayim və yağıntılı. Bu nə olacaq? Bu olacaq Aralıq dənizi iqlim tipinin diaqramı. Yəni bu diaqramı görən kimi benim söhbət Aralıq dənizindən gedir.
Yaxşı, bəs Aralıq dənizi harda yayılıb? Yadda saxlayın, materiklərin qərb hissəsində. Yəni Aralıq dənizi iqlim qurşağının keçdiyi ərazilərdə əsasən qərb tərəfdə Aralıq dənizi iqlim tipi yayılıb. Məsələn, baxın, dedim ki, qərbdir, düzdür. Deməli, harda olacaq? ABŞ-ın qərbində olacaq Aralıq dənizi. Yenə baxın, Pireney yarımadasıdır. Apeni yarımadası, Balkan yarımadası, Kiçik Asiya yarımadasıdır. Afrikanın şimal hissələridir. Atlas dağlarıdır. Yəni Aralıq dənizi sahilləri düşəcək. Bura ərazidə qeyd edək. Baxın. Baxın, bu hissə olacaq əsasən subtropikin Aralıq dənizi. Hətta birazcık daha genişləndirim. Çünki Kiçik Asiya bura düşməlidir. Bu olacaq subtropikin Aralıq dənizi. Haradır? Pireney, Apenin, Balkan, Kiçik Asiya yarımadaları Afrikanın Aralıq dənizi sahili əraziləri. Yenə sadəcə materikin qərbində qaldıq. Daha sonra düşürük burada. Demək, Çilinin qərbində, Afrikanın ucqar cənub qərbində, Avstraliyanın cənub qərbində. Gördünüz, sadəcə hansı hissələrdən danışdıq? Subtropik iqlim qurşağının keçdiyi ərazilərdə qərbdə olur nə? Subtropik Aralıq dənizi. Yayıldığı əraziləri qeyd etdik. Diaqramına bir də baxaq ki, yaddan çıxmasın. İndi keçək digər iqlim tiplərinə. Subtropik kontinental. Subtropik kontinentalın, əslində subtropik kontinental subtropik Aralıq dənizinə oxşayır. Görürsünüz? Baxın, temperatura və yağıntıya diqqətlə baxın. O bənzərliyi görəcəksiniz. Baxın, temperatur, yağıntı. Yəni, eyni şeydir. Yayı quraqdır, qışı isə müəyyən qədər yağıntılı. Sadəcə fərq odur ki, həm daha quraqdır, yəni daha az yağış düşür. Həm də illik fərq daha çoxdur. Yəni yay ilə qış arasında çox fərq var. Səbəb kontinentallıqdır. Yəni hansı ərazi ki kontinentaldır? Yəni materikin içindədir, quraqdır. O ərazidə illik fərq çox olacaq. Yəni yay ilə qış arasındakı temperatur fərqi çox olacaq. Hansı ərazi ki yağıntılıdır, rütubətlidir, orada bu fərq azalacaq. Yəni Aralıq dənizi subtropik kontinentala nəzərən daha yağıntı çoxalır, daha rütubətlidir. Buna görə də illik o qədər də kəskin fərq yoxdur. Düzdür, yenə var, yəni 5 ilə 25 dərəcə, 20 dərəcəlik bir fərq var, amma subtropik kontinentalda bu fərq daha çox olacaq. Yadda saxlayın. Subtropik kontinental bu arada biraz bənzərliyi var mülayim, kəskin kontinentalı. İndi ona keçəndə mən fərqi deyəcəm. Gördüyünüz kimi burada temperatur qışda düşür -5, -6 dərəcə. Yəni düzdür, soyuq keçir qışı. Amma kəskin kontinentalda daha soyuqa, daha şaxtalı keçəcək. Orada da birazdan baxacağıq. Yəni əslində bənzərlik var. Əsl bənzərlik subtropikin kontinentalının mülayimin kontinentalı ilə fərqi odur ki, yay daha quraq keçir. Düzdür. Ümumi olaraq quraqdır, amma yay daha da quraq keçir. Qışa nəzərən daha quraqdır. Ən əsas fərqlərdən biri budur. Daha sonra subtropik kontinentalın yayıldığı ərazilər olacaq materiklərin əsasən mərkəz hissələri. Məsələn, Şimali Amerikanın mərkəz hissəsi. Avrasiya materikində baxın, əsasən mərkəz hissələrə düşəcək. Sonra Afrikada bu arada yoxdur subtropikin kontinentalı, ümumiyyətcə yoxdur. Sonra baxın, burada yenə mərkəz hissəyə düşəcək. Baxın, burada əsasən Nallabor düzənliyini əhatə edəcək mərkəz hissəyə. Baxın, əhatə etdiyi əraziləri qeyd etdik. Hansı ərazilərə düşdü? Əsasən Argentinanın mərkəzi Nallabor düzənliyinə düşdü. İran yaylasının şimal hissələridir. Bura düşdü. ABŞ-ın mərkəz hissələri bura düşdü. Yəni, bura daha kontinentaldır, daha quraqdır. İndi isə keçək subtropik mussona. Biz mussonu iki iqlim qurşağında görəcəyik. Həm mülayimdə, həm də subtropikdə. Fərq nədir? Fərq odur ki, qışda temperaturun mənfiyə düşməsində fərq var. Subtropikdə mənfiyə düşmür, mülayimdə isə mənfiyə düşür. Yəni, çox bənzəyir diaqramlara, həqiqətən çox bənzəyir. Hətta göstərim iki diaqramı da. Orada görəcəksiniz fərqi. Baxın, bu subtropik mussondur. Bunu dairəyə alın. Bu subtropik mussonun diaqramıdır. İndi bir də mülayim mussona baxın. Baxın, bu da mülayim mussondur.
Çox bənzəyir. Sadəcə mülayim mussonda birazdan da qeyd edəcək, temperatur sıfırın altına düşür qışda, amma subtropik mussonda sıfırın altına düşmür. Subtropik musson haqqında onu qeyd edim ki, ümumiyyətcə musson iqlimdə yağış əsasən yayda yağır. Yəni qışı qura keçir. Bunun səbəbi musson küləklərinin təsiridir. Çünki musson mövsümi küləklər belə deyək, yay aylarında okeandan materikə doğru əsir. Bunun səbəbi nədir? Təbii ki də yay fəslində quru sudan daha çox qızır. Quru üzərində qalxan hava, okean üzərində isə enən hava şəraiti formalaşır. Enən hava yüksək təzyiq, qalxan hava isə alçaq təzyiqdir. Məntiqən nə olacaq? Külək hardan hara əsir? Yüksək təzyiqdən alçaq təzyiqə doğru. Düzdür? Yəni hardan hara əsəcək? Okeandan materikə doğru əsəcək. Okeandan materikə ki, əgər əsir külək, demək özü ilə rütubət gətirəcək. Yox, əgər külək materikdən okeana əsirsə, demək heç bir orada rütubətdən biz danışa bilmərik. Əsasən qura keçəcək iqlimi. İndi subtropik mussona baxırıq. Gördüyünüz kimi, baxın, musson yadda saxlayın bir də. Heç cənub yarımkürəsində musson iqlimi ümumiyyətcə olmur. Sadəcə şimal yarımkürəsində olur. Cənub yarımkürəsində onu bərabər rütubətdə əvəz edəcək. Yəni musson unudun, yoxdur cənubda, ancaq şimal yarımkürəsində var. Mussonun spesifik, fərqli cəhəti nədir? Yayda dəhşət çox yağış düşür, görürsünüz. Zaten bu şimal yarımkürəsində musson heç vaxt belə ola bilməz, temperatur göstərən bu formada olmalıdır. Təpə şəklində olmalıdır. Niyə? Çünki şimal yarımkürəsində olur da, ancaq cənub yarımkürəsində olmur. Məntiqən ola bilməz V şəklində. Deməli, necə olacaq? Yağıntı yayda çox bol düşür. Qışı isə əsasən quraq keçir. Bu olacaq nə? Subtropik musson. Subtropik mussonda adətən temperatur sıfırın altına düşmür qışda. Ən böyük fərqli cəhəti budur. Subtropik musson olacaq materiklərin sadəcə və sadəcə şərqində. Materikin qərbində subtropik musson olmayacaq. Unudun. Və sadəcə şimal. Deməli, biz nəyi axtarırıq? Sadəcə şimal yarımkürəsində və sadəcə materiklərin şərqində. Demək, harda olacaq? Şimali Amerika materikində, bir də Avrasiya materikində. İndi gəlin, baxaq, hansı ərazi əhatə edir. Baxın. Deməli, burada əhatə edəcək, baxın, bu hissələri. Yəni, Atlantik sahili ovalıq, Meksika sahili ovalıq, şimal hissələri, Florida yarımadasının şimal hissəsi. Materikin sadəcə harasında var? Şərqində var. Burada isə böyük Çin düzənliyini əhatə edəcək əsasən. Baxın, burada deyək ki, Yapon adalarının cənub hissələrini, yəni Honshu adasının cənubudur, Küsü, Shikoku, Ryukyu adaları, Koreya yarımadasının cənub hissələri əsasən olacaq nə? Deməli, subtropik musson, yəni yayda bol yağış alacaq. Daha sonra bu oldu subtropik musson. İndi yadıma düşdü, mən tropik iqlimlə bağlı bir şey qeyd etməmişdim. Tropik iqlimin Avrasiyada burada kəsilməsi var idi, yəni tam zolaq əmələ gətirmir. Baxın, burada düz tam zolaq əmələ gətirmir, yəni burada qırılır. Burada 2 ədəd keçid iqlim qurşağı, yəni subekvatorial və subtropik qonşu olur, yanaşı yerləşirlər. Bunun səbəbi nədir? Bu səbəbi musson yağışlarıdır. Baxın, musson yağışı deyirəm. Musson yağışı Hindistan yarımadasına, Hind-Çin yarımadasına təsir göstərir. Və bu yağışlar iqlimin rütubətli olmasına səbəb olur. Xüsusən də yay mövsümündə. Bu da həmin ərazidə tropik iqlimin formalaşmasına mane olur. Yəni, tropik iqlim burada Tar səhrasına qədər gəlir. Tar səhrasından o tərəfə keçmir, yəni qırılır. Yadda saxlayın, burada tropik iqlim qurşağı tam zolaq əmələ gəlmir. 2 keçid iqlim qurşağı olan subtropik və subekvatoral qonşudur. Baxın, burada gördüyünüz kimi. 2 dənə subtropik, subekvatoral və subtropik qonşu olacaq. Bu da oldu subtropik musson. Dedik, hardadır? Materiklərin əsasən şərq hissəsində. İndi isə bərabər rütubətli subtropikə baxaq. Deməli, diaqram. Bərabər rütubətli subtropiki də biraz qarışdıracaqsınız tropik dənizlə. Çünki oxşardır diaqramları. Necə fərqləndirəcəksiniz? Öncəliklə, tropik dənizdə temperatur adətən 15 dərəcə, 20 dərəcə, yəni 20 dərəcə il boyu olmasa da, ən azından bilir ki, 15 dərəcənin üstündə olmalıdır il boyu. Yəni, isti olmalıdır. Yay-qış fərqi yoxdur, istidir. Amma subtropikin qışı isti olmur, qışı mülayim olur. Yəni, hardasa 7-8 dərəcə olur. Baxın, burada elədir. Qışa baxın. Sonra,
Bərabər rütubətli subtropik iqlim yalnız və yalnızca cənub yarımkürəsində var. Yəni necə ki muson sadəcə şimal yarımkürəsindədir, bərabər rütubətli subtropikdə sırf sadəcə və sadəcə cənub yarımkürəsində var. Şimal yarımkürəsində yoxdur. Bərabər rütubətli subtropik il boyu yağıntılıdır. Yağıntının düşməsində illik fərqlər çox müşahidə edilmir. Baxın, görürsünüz yağıntıları. Və sadəcə bu formada görəcəksiniz. Yəni, V şəklində görəcəksiniz temperatur göstərən oxu. Heç vaxt bu formada mümkün deyil. Əgər bu formadadırsa, o bərabər rütubətli subtropik deyil. İndi bərabər rütubətli subtropikin yayıldığı ərazilərə baxaq. Bu, əsasən materiklərin şərq hissəsində yayılacaq da. Necə ki, muson şərqdə deyil. Bu, onun əvəz edicisi kimi düşünün. Baxın, burada əsasən La Plata körfəzi sahili ərazilərdə olacaq. Afrikanın, baxın gördünüz, Bucqar cənub şərqində. Sonra Yeni Zelandiyanın şimalında, Şimal adasında, Tasmaniyanın şimalında, Avstraliyanın cənub-şərq hissəsində yayılacaq əsasən nə? Bərabər rütubətli subtropik il boyu bol rütubət alır, bərabər rütubətlidir. Yəni müəyyən bir fəsildə yağmır. Zaten adından bəllidir də. Yəni adında ki, bərabər rütubətliyi gördünüz, bilin ki, yağıntının düşməsində kəskin fərqlər olmayacaq. Bu da oldu bərabər rütubətli subtropikin yayıldığı ərazi. Və ümumilikdə bu subtropik iqlim qurşağı oldu. İndi isə keçirik mülayim iqlim qurşağı haqqında danışmağa. Əsas iqlim qurşağıdır və 4 iqlim tipi var. Elə bir dəfəlik iqlim tipləri haqqında danışaq. Öncəliklə başlayaq mülayim dənizdən. Mülayim dəniz digər bütün mülayimin iqlim tiplərindən fərqli olaraq qışda temperaturun sıfırın altına düşməməsi ilə seçilir. Hətta digərlərinə baxın. Görürsünüz, hamısında. Qışda temperatur düşür sıfırın altına. Təkcə mülayim istisna olmaqla. Daha doğrusu mülayim dəniz istisna olmaqla. İndi baxaq. Mülayim dəniz iqlim diaqramına. Necə fərqləndirəcək mülayim dəniz iqlim diaqramını? Öncəliklə fikir versəz, əslində yay ilə qış arasında çox böyük kəskin fərq olmayacaq. Yay da mülayimdir, qışı da mülayimdir. Yəni yayı nə qədərdir ki, maksimum 15 dərəcə. Qışı nə qədərdir? 5 dərəcə. Yəni nə çox istidir, nə də çox soyuqdur. Əsasən mülayimdir. Təbii ki, şimal yarımkürəsində olanda bu formada olacaq. Cənub yarımkürəsində biraz onun iqlim temperatur göstərən oxun forması dəyişəcək. Birazcık daha V şəklində olacaq. Fərqləndirmənin ən asan yolu budur. Mülayim dənizdə yağıntılar il boyu əsasən bərabər paylanılacaq. Yağıntının miqdarını yadda saxlayın. Əsasən 800-900 civarlarında olur yağıntının ümumi miqdarı. Və yenə təkrar edirəm, il boyu əsasən bərabər olur. Mülayim dəniz iqlimi hansı materiklərdə var və əsasən harda yayılır? Öncəliklə şimal materiklərində həm şərqdə, həm də qərbdə mülayim dəniz iqlimi var. Baxaq öncə hardadır? Şimali Amerikada mülayim dəniz iqliminə rast gəlinir. Əsasən Alyaska körfəzi sahillərində, Labrador yarımadasının və Kanadanın şərq hissəsində, burada Labradorun cənubu, Newfoundland adası, müqəddəs Lavrentiya körfəzi ətrafı olan ərazilər düşür. Daha sonra Avrasiya materikində hansı ərazilər əhatə edir? İrlandiya adasını, Böyük Britaniya adasını, Almaniyanın şimalı, Fransanın şimal hissələri, Jutlandiya yarımadası və Skandinaviya yarımadasının cənub hissələrini, yəni əsasən baxın bu hissələri əhatə edir. Mülayim dəniz. Və Avrasiya materikinin şərqində isə Kamçatka yarımadasının cənub hissəsini əhatə edir. Gördünüzmü? Şimalda yerləşən materiklərdə, yəni Şimali Amerika və Avrasiyanın həm şərqində, həm də qərbində mülayim var. Daha doğrusu mülayim dəniz var. Cənub yarımkürəsində mülayim, təbii ki, mülayim dəniz bu qeyd etdiyimdə yenə deyirəm, daha geniş ərazidir əslində. Yəni okean üzərində mülayim dənizdir. Sadəcə mən əsasən materik üzərində olan hissələri vurğulayıram. Keçək Cənub yarımkürəsində. Cənub yarımkürəsində var Cənubi Amerikada. Harda var? Təbii ki də Çilinin cənub-şərq sahillərində, daha doğrusu üzr sayın, cənub-qərb sahillərində. Tasmaniya adasının cənub hissəsində və Yeni Zelandiya adalarında, cənubda, yəni Cənub adasında geniş yayılmışdır və təbii ki də bütün okean üzərində yayılmışdır. Hətta burada Antarktika yarımadasının şimal hissələrində. Yəni belə deyim, cənubda bu mülayim iqlim qurşağını əhatə etdiyi ərazini görürsünüz. Əslində bütünlüklə mülayim dənizdir. Bircə yeri çıxmaq şərti ilə.
Baxın burada sadəcə burada Falkland cərəyanının təsir göstərdiyi bu kiçik ərazini çıxsaq əslində bütün o yaşıl hissə mülayim dənizdir. Yəni dedik də okean üzərində mülayim dəniz olmalı. Necə ki tropik dəniz də elədir. Bütün okeanda tropik dənizdir. Amma biz əsasən materiklərdən danışdığımız üçün materikdə harda yayılıb onu qeyd etməliyik. Yəni Çilinin cənub-qərb hissələrində, Tasmaniya adasının cənub hissəsində təbii ki, və Cənub adasının da cənub hissəsində, Antarktika yarımadasının şimal hissəsində yayılacaq mülayim dəniz iqlimi. Yağıntılar il boyu bərabər paylanır. Yay və qış əsasən mülayim və yağıntılı keçir. İndi isə keçək mülayimin kontinentalına. Mülayim kontinental bənzəyir əslində. Baxın, mülayim dənizdə çox böyük fərq yoxdur arasında. Görünüş olaraq oxşardırlar. Fərq nədir? Sadəcə və sadəcə qışda temperatur mənfiyə düşür. O da çox böyük bir, məsələn, kəskin kontinentalda olduğu qədər deyil. Baxın, kəskin kontinentalda mənfi 20 dərəcəyə qədər düşürdü. Hətta subtropik kontinentaldan da onu fərqləndirmişdik. Baxın, mülayim kontinental bəzən qarışdırılır subtropikin kontinentalı ilə. Kəskin kontinentalda qarışdırır. Mən fərqi deyəcəm. Mülayim kontinentalda yağıntının müəyyən qədər yayda daha çox yağdığını görəcəksiniz. Bunu fərqləndirərkən bundan istifadə edin. Baxın, indi subtropik kontinentalı açıram sizin üçün. Görürsünüz? Subtropik kontinentalda baxın. Yayda mı çox yağış düşür? Yox, qışda düşür. Deməli, fərq odur. Yağıntıdan. Yəni, ümumiyyətcə, subtropikdə sadəcə və sadəcə mussonda yayda yağış düşür. Bir də subtropikin bərabər rütubətlisində il boyu düşür. Subtropik kontinental və subtropik aralıq dənizində yayda quraq keçir iqlim. Yəni, yayda yağış düşməyəcək. Amma mülayimdə əsasən digər iqlim tiplərinə də baxanda müəyyən qədər yayda daha çox yağış düşdüyünü görəcəksiniz. Sadəcə mülayim dəniz əsasən il boyu bərabər yağıntılı keçir. Daha sonra baxaq görək mülayimin kontinentalı harda? Biz fərqlər dedik də, fərqlər qışda temperaturun daha aşağı olması idi. Yağıntıların miqdarının mülayim dənizdən daha az olması idi. İndi harda yayılıb? Deməli, bu əsasən, baxın, Şimali Amerikada burada müəyyən qədər böyük düzənliklərin ətrafı, şimal hissələri, Kanadanın mərkəz hissələrinə düşür. Avropada isə əsasən, baxın, Orta Avropanı əhatə edir, məsələn. Ondan sonra, baxın, Qaradənizin şimal hissələri, yəni Ural dağlarına qədər hardasa gətirəcəksiniz də. Baxın, bu hissələri əsasən əhatə edir, təqribən göstərirəm. Şərqi Avropa düzənliyi, Qaradənizin şimalı, ondan sonra Baltik dənizinin daha çox, ümumiyyətlə Baltik dənizi ətrafı əraziləri Orta Avropanı əhatə edir əsasən. Deməli, mülayim kontinental Ural dağlarına qədər gətirəcəksiniz. Hətta Azərbaycan ərazisi də düşür ora. Baxın, mən bunu buradan genişləndirim. Hətta Azərbaycanda salmam. Bu hissələr hamısı olacaq. Mülayimin nəyi? Kontinentalı. Yenə təkrar edirik. Hardasa mülayim dənizin bitdiyi yerdən Ural dağlarına qədər olan ərazi olacaq nə? Mülayim kontinental. Daha sonra mülayim kontinental cənub yarımkürəsində sadəcə bir yerdə var. O da baxın burada var. Burada olmasının səbəbini də belə izah edim. Soyuq Falkland cərəyanının təsiri, yəni normalda burada materik ərazisi çox azdır. Az sahə tutur materiklər. Ona görə də mülayim dəniz formalaşır. Yəni digərləri formalaşmır. Və bu da sadəcə burada soyuq Falkland cərəyanının təsiri nəticəsində Argentinanın cənub-şərq hissələri mülayim kontinental iqlimə düşür. Başqa da yoxdur mülayim kontinental ümumiyyətlə. Cənub yarımkürəsində sadəcə bir yerdə var, başqa yerdə yoxdur. Baxın, bu mülayim kontinentalın yayıldığı ərazilər oldu. İndi keçək kəskin kontinentala. Baxın, bu kəskin kontinental da düşə bilər testlərə. Kəskin kontinentala diqqətlə baxın. Həqiqətən də kəskindir. Baxın bunun qışına. Düşür mənfi 20-yə qədər, yayda qalxır 20 dərəcəyə qədər. Görürsünüz, yay ilə qış arasında nə qədər çox fərq var. Ona görə buna biz kəskin kontinental, hətta bəzən sadəcə kontinental da deyilir.
Yəni bir var mülayim kontinental, bir də var kontinental. Yəni buna kontinental da deyilə bilər. Məcbur deyil sadəcə kəskin kontinental yazılsın. İndi kəskin kontinentala diqqətlə baxanda yağıntının həqiqətən çox az olduğunu görürük. Yəni siz bunu çox rahat şəkildə subtropikin kəskin kontinentalından, daha doğrusu subtropikin kontinentalından fərqləndirə bilərsiniz. Subtropik kontinental özünü öldürsə də heç vaxt -20 dərəcəyə qədər düşməyəcək qış bura. Kəskin kontinental sadəcə şimal yarımkürəsində var. Cənub yarımkürəsində yoxdur qətiyyən. Kəskin kontinental ən çox illik amplitudanın, illik temperatur amplitudasının müşahidə edildiyi iqlim tipidir. Çünki yay ilə qış arasında o qədər çox fərq var ki, yayı istidir, qışı isə kəskin dərəcədə soyuq və şaxtalıdır. İndi baxaq hansı əraziləri qeyd etdiyimiz kimi sadəcə şimal materiklərində var. Əsasən Kanadanın mərkəz hissələrini əhatə edir, böyük göllər ətrafını, mərkəzi düzənlikləri. Asiyada hansı hissələri əhatə edir? Ural dağlarından başlayırsınız, Qərbi Sibir və Orta Sibiri əhatə edəcək. Baxın, əsasən bu hissə gördüyünüz kimi həm də bu arada Avrasiyada ən çox ərazi tutan mülayim iqlim qurşağından kəskin kontinental iqlim tipidir. Görürsünüz nə qədər çox geniş ərazini tutur. Qərbi Sibir, Orta Sibirdir, Qobi səhrasıdır, Qazaxıstan xırda təpəliyidir. Hamısı bura düşür. Və dedik cənub yarımkürəsində yoxdur. İndi isə keçək mülayim mussona baxaq. Mülayim musson sadəcə və sadəcə bir materikdə var, bir materikdə. Və sadəcə şimal yarımkürəsindədir. Bunu onsuz da bilirik ki, sadəcə şimal yarımkürəsində yerləşir. Və sadəcə bir materikdə yayılıb, o da Avrasiya materikində. Harda? Təbii ki, musson harda olur? Materikin şərqində. Mülayim mussonun subtropik mussondan fərqi nə idi? Qışda temperaturun mənfiyə düşməsi. Subtropik mussonda düşmürdü mənfiyə. Musson deyiriksə, yağıntı ilin hansı fəslində düşəcək? Yayında. Həmişə bu diaqram bu formada olacaq. Niyə? Dağ şəklində olacaq bunun deməli temperaturunu göstərən oxu. Çünki sadəcə və sadəcə şimal yarımkürəsində var. Zaten bir materikdə var, o da Avrasiya materikidir. Əhatə etdiyi ərazilər olacaq hansı ərazilər? Baxın, burada Skoti Alin dağlarını misal göstərək. Koreya yarımadasının şimalı, Honshu adasının şimalı, Hokkaido adası və Sakhalin adası. Olacaq nə? Mülayim musson. Mussonda yağıntı nə zaman düşür? Yay fəslinə. Deməli, bunun yayı yağıntılı keçəcək. Yay yağıntılı keçəcək, qışı isə əsasən quraq keçəcək. Yenə deyirik, subtropik mussondan onu nə fərqləndirirdi? Temperaturun qışda sıfırın altına düşməsi mülayimə aiddir. Subtropik mussona aid deyil. Bunu da yadda saxlayın. Mən burada qeyd etmişəm tam olaraq dəqiqliklə hansı ərazilərdə yayıldığını. İndi keçək subarktik və subantarktik iqlim qurşaqlarına. Öncəliklə subarktikə baxaq. Subarktik təbii ki də şimal yarımkürəsində yayılıb. Sadəcə tiplərə bölünmür. Keçid iqlim qurşağıdır. Yayda mülayim, qışda arktik hava kütləsi hakim olur. Deməli, yayı mülayimdir. Deməli, yayı mülayim və yağıntılı olacaq. Qışı nədir? Arktik. Deməli, qışı soyuq və quru olacaq, şaxtalı olacaq. Deməli, yağış müəyyən qədər, əslində yağış az yağır, amma yağsa belə əsasən ilin yay fəslində yağır. Və təbii ki də müəyyən qədər temperatur yay fəslində düşür müsbətə, yəni 10 dərəcə qədər gələ bilir. Baxaq burada subarktik iqlim qurşağının diaqramına. Həqiqətən də yağıntının müəyyən qədər yay fəslində daha çox düşdüyünü görürsünüz. Bunun yay fəslində belə temperatur 10 dərəcəyə qədər güclə gəlib çatır. Qış fəslində isə düşür mənfilərə. Təbii ki, bunu başa düşmək çətin deyil. Yəni bunu digər iqlim diaqramları ilə əslində çox qarışdıracaq bir şey yoxdur. Yəni yayda belə maksimum 10 dərəcə olur, qışı soyuq olur. Kəskin kontinentala biraz bənzəyir. Amma kəskin kontinentalın yayı çox isti olur. 20-25 dərəcəyə qədər gəlir onun yayı. Bunun yayı isti olmur. Yayı mülayim olur. Çünki burada tropik hava kütləsi olmur. Burada yayda ancaq mülayim hava kütlələri ola bilər. Yəni mülayim iqlim qurşağının xarakterik xüsusiyyətləri ola bilər yayda. Baxaq indi hansı əraziləri əhatə edir. Subarktik dediyimiz kimi sadəcə şimal yarımkürəsində var. Çünki cənub yarımkürəsində subantarktikdir. Burada əsasən Alyaskanın mərkəz hissələrini əhatə etdiyini görəcəyik. Kanadanın şimal hissələrini, Baffin torpaq adasının cənub hissələrini əhatə edəcək. Labrador yarımadasının şimal hissələri, Hudson körfəzinin sahilinin əraziləri, Qrenlandiya yarımadasının cənubunda İslandiya adasını əhatə edir.
daha sonra Skandinaviya Kola yarımadaların şimal hissələrini, Şərqi Avropa düzənliyinin şimal hissələrini, Qərbi Sibirin Taymır yarımadasından cənubda qalan hissələrini, Şərqi Sibirin yenə şimal hissələrini, Çukot yarımadasını əsasən əhatə eləyəcək nə? Hansı iqlim qurşağı? Təbii ki də subarktik iqlim qurşağı. Dedik nədir? Yayda mülayim, qışda isə arktik hava kütlələri üstünlük təşkil edir. İndi subantarktik iqlim qurşağına baxaq. Subantarktikin diaqramı əslində subarktikin diaqramının tərsi kimi düşünün. Yəni yay ilə qış fəsli dəyişir. Burada yazırıq ki, yəni bura yaydır. Bura qış. Yayda temperatur 10 dərəcəyə qədər gəlib çatır, qışda isə -20-25 dərəcədədir. Əsasən yağıntı düşür yay fəslində. Yaxşı, əhatə etdiyi ərazilərə baxaq. Yəni o qədər az ərazini əhatə edilir ki, çox burada yadda saxlanması bir şey yoxdur. Sadəcə burada Antarktika yarımadasında var. Orta hissələrində şimalı mülayim idi. Keçək Arktik iqlim qurşağına. Bu da sadədir. Baxın, Arktik və Antarktiki göstərim sizə. Təbii ki, Arktik iqlim qurşağı əsas iqlim qurşağıdır. Xüsusiyyəti isə il boyu soyuq, şaxtalı və quraq olmasıdır. Yağış çox düşmür. Qışda temperatur ümumiyyətcə çox aşağıdır. -20, -30-a qədər gəlib çatır. Amma yayda müəyyən qədər, yəni 1-2 dərəcə qalxa bilir. Diaqramı zaten öyrənmək çox da çətin deyil. Çünki demək olar ki, il boyu temperatur sıfırın altındadır. Görürsünüz, sıfırın altındadır. Yayda birazcık qalxa bilir. Bu təbii ki, şimal yarım kürəsindədir. Cənub yarım kürəsinin çox da təxmin etməyə çətin bir şey deyil. Tərsinə olacaq. Birazcık deməli ola bilsin ki, yay fəslində temperatur qalxacaq. Birazcık 1-2 dərəcə sıfırın üstündə. Əsasən mənfidir temperatur. Arktik iqlim qurşağı hansı əraziləri əhatə edir? Əsasən şimal buzlu okeanda olan adaları əhatə eləyəcək. Yeni Torpaq adası, Anju adası, Vrangel adası, Kanada Arktik arxipelaqı, Qrenlandiya adasının şimal hissələri, Kanadanın şimal hissələrini əhatə eləyəcək, Avrasiyanın şimal hissələrini əhatə eləyəcək. Antarktik iqlim qurşağı cənub yarımkürəsində əhatə eləyəcək əsasən Antarktika materikini. Sadəcə fəsillərin yerini dəyişdirir ki, yay olur dekabr, yanvar, fevral. Deməli, Arktik iqlim qurşağında dekabr, yanvar, fevral aylarında temperatur 1-2 dərəcə ola bilər. Yerdə qalan vaxtlarda isə, xüsusən də qış fəslində temperatur çox aşağı olur. Bu da oldu Arktik iqlim qurşağı. Bunlar da oldu bizim İqlim qurşaqları və iqlim diaqramları mövzumuz. Ümid edirəm ki, mövzu sizə aydın olmuşdur və əgər hansısa hissəni başa düşməmisinizsə və yaxud da hansı hissəsi aydın deyilsə, hansı bölmə haqqında izah videolarının və yaxud da test videolarının gəlməsini istəyirsinizsə, rəy bölməsində fikirlərinizi bildirə bilərsiniz. Əlavə olaraq videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkür edirəm. Sağ olun.